Salam, bugün biz birinci modulun ilk dərsi olan periferiya qurğuları ilə tanış olacağıq. Birinci və ikinci modullar giriş modullarıdır ki, hansı ki şagirdlər burada keçən il keçdiklərini yada salacaqlar. Beləliklə görürük ki, back office-də bizim təqdimatımız, metodik vəsaitimiz, əsas və əlavə tapşırıqlarımız yer alıb. Beləliklə, həmişəki kimi təqdimatdan başlayırıq və unutmuruq ki, onu görünüş rejimində məhz şagirdlərə nümayiş etdirmək lazımdır. İlk slaytda şagirdlərə bu tədris ilində hansı mövzuları öyrənəcəyimizi göstəririk. Bu hissə şagirdlərdə dərsə marağı artırmaq məqsədi ilə verilmişdir. Belə ki, biz bu tədris ilində maraqlı oyunlar və yaxud da cizgi filmlər yaradacağıq. Eləcə də internetdəki hakerlərdən qorunmağı öyrənəcəyik, browser və poçtla, eləcə də bulut texnologiyalarından istifadəyə nəzər yetirəcəyik. Növbəti slaytda bizi problemin qoyulması gözlənir. Belə ki, bu hissədə biz şagirdləri bugünkü dərsin məqsədinə yönləndiririk. Beləliklə, problemimiz ondan ibarətdir ki, naməlum uçan obyekt Mars robotun notebookunu sındırıb. Bu notebookda isə Mars robot ötən tədris ilində keçdiyimiz bütün dərslərlə bağlı materialları saxlamışdı. Bu dərsdə isə biz Mars robota kömək edəcəyik ki, ötən il keçdiklərini yada salsın. Daha sonra biz artıq periferiya qurğuları dərsinə başlayırıq və bu hissədə şagirdlərə istiqamətləndirici suallarla müraciət edirik. Məsələn, suallardan biri, hansı xarici qurğular olmadan kompüteri idarə etmək çətindir? Əgər onlardan heç bir cavab ala bilmiriksə, əlavə suallarla müraciət edirik. Məsələn, hansı qurğu vasitəsilə siz kompüterdə oyun oynuyorsunuz? Və ya hansı qurğu vasitəsilə siz kompüterə mətin informasiyası daxil edirsiniz? Şagirdlər başqa qurğuların da adını səsləndirə bilərlər, amma onları məhz bu cavablara yönləndiririk. Nə üçün məhz bu qurğuları seçdiyimizi də şagirdlərdən soruşuruq və cavab verilmiş slayd onlara nümayiş elətdiririk. Daha sonra şagirdlərdən soruşuruq ki, bu qurğuları başqa hansı qurğularla əvəz edə bilərik? Onların cavab variantlarını dinlədikdən sonra biz növbəti slayda nəzər yetiririk ki, monitoru biz televizor və ya proyektorla əvəz edə bilərik, klaviaturamız xarab olduqda biz onu ekran klaviaturası ilə əvəz edərik və yaxud da sıçan işləmədikdə biz touchpad-dən, joystick-dən və yaxud da ekranımız sensordursa, sensor ekranından istifadə edə bilərik. Ardınca isə şagirdlərdən kompüterə qoşulan bu qurğuların necə adlandığını soruşuruq. Təbii ki, kompüterə kənardan qoşulan və onun imkanlarını artıran bu qurğular periferiya qurğuları adlanır. Onları digər qurğularda da əvəz edə bilərik. Ardınca şagirdlərin yadına salırıq ki, periferiya qurğuları 3 növə bölünür. Bəs bunlar hansıları idi? Əgər onlar cavab verməkdə çətinlik çəkərlərsə, istiqamətləndirici suallarla onları cavaba yönləndiririk. Məsələn, proyektordan nə üçün istifadə edirik? O, bizə kömək eləyir ki, slayddakı şəkilləri görək, mətnləri oxuyaq və ya printer vasitəsilə biz nə edirik? Printer kompüterdə olan sənədləri, şəkilləri çap edir. Beləliklə, görürük ki, bu qurğular informasiyanı məhz bizə ötürür. Ona görə də onları çıxış qurğuları adlandırırıq. Növbəti slaytda sağda verilmiş şəkil əsasında şagirdlərlə giriş, çıxış və giriş-çıxış qurğularını daha ətraflı müzakirə edirik. Məsələn, görürük ki, giriş-çıxış qurğularında telefon göstərilib, hansı ki telefonun ekranı sensor ekrandır və biz burada informasiyanı həm daxil edə, həmçin ekran vasitəsilə biz orada nə yazdığımızı və yaxud da hansı şəkilləri çəkdiyimizi görə bilirik. Daha sonra biz şagirdlərlə belə bir oyun oynayırıq. Bu oyun öyrəndiyimiz materialı möhkəmləndirmək üçün bizə kömək edəcək. Bu oyunu oynamaq üçün şagirdlər dəftərlərində və yaxud da hər hansı bir vərəqdə 3 sütun çəkəcəklər. Hər bir sütunun bir başlığı var. Giriş, çıxış və giriş çıxış. Şagirdlər slaytda göstərilmiş qurğuları növlərinə görə bölməlidirlər. Burada onların diqqətinə çatdırmaq lazımdır ki,
qurğunun şəklini deyil, adını yazmaq lazımdır. Şagirdlər cavablarını qeyd elədikdən sonra növbəti slayt vasitəsilə hansı cavabların düzgün, hansıların isə yanlış olduğunu yoxlamağı onlardan xahiş edirik. Sonda isə onlardan oyunun nəticələri barədə soruşuruq. Ən çox düzgün cavab kim verdi? Biz şagirdlərin artıq yadına saldıq ki, müxtəlif periferiya qurğuları mövcuddur. Bu qurğular isə kompüterə bağlayıcılar vasitəsilə qoşulur. Təbii ki, bağlayıcıların bir neçə növü var, lakin biz üç əsas və ən geniş yayılmış bağlayıcıdan bugün söhbət edəcəyik. Slayd əsasında şagirdlərə video bağlayıcı, audio bağlayıcı və universal bağlayıcı, hansı ki USB-dir, onlar haqqında müzakirələr aparın. Nəzəri hissə yekunlaşdıqdan sonra artıq praktik tapşırıqların vaxtıdır ki, şagirdlər platforma tapşırıqlarına daxil olub, orada verilmiş tapşırıqları yerinə yetirsinlər. Əgər şagirdlər platformaya daxil olmağı unudublarsa, biz onlara ünvanı yadlarına salırıq və istifadəçi adı şifrələrini onlara paylayırıq. Gördüyümüz sayta daxil olduqda isə onlar bu hissədə öz login və parollarını qeyd edib tapşırıqlara daxil olurlar. Tapşırıqlar siyahısında bizi əsas və əlavə tapşırıqlar gözləyir. Əlavə tapşırıqları məhz tapşırıqları tez yerinə yetirən şagirdlər yerinə yetirirlər. Və ya bu tapşırıqları daha zəif işləyən şagirdlərə ev tapşırığı kimi də verə bilərsiniz. Beləliklə, gəlin əsas tapşırıqlarla tanış olaq. Bu tapşırıqlar test tipli tapşırıqlardır, hansı ki burada periferiya qurğularına ait tapşırıqları görə bilərik. Bu tapşırıqda şagirdlər periferiya qurğularının növlərinə görə ayırmalıdırlar, giriş, çıxış və giriş-çıxış qurğularına görə. Növbəti tapşırıqda şagirdlərə qarnitur qurğusu göstərilmişdir ki, şagirdlər bu şəkli əsasən onun giriş, çıxış və yaxud da giriş-çıxış qurğusu olduğunu tapacaqlar. Və sonuncu tapşırıqda isə şagirdlər portun tipinə görə onun növünü müəyyənləşdirəcəklər. Məsələn, monitor hansı növ porta aiddir. Hər bir tapşırığın sonunda isə tapşırıqları qiymətləndirmək üçün şagirdlərə smayliklər verilmişdir. Əlavə tapşırığımız Scratch-də hazırlandığından onu işə salmaq üçün yaşıl düyməyə basmaq lazımdır. Və burada şagirdlər məhz 70 manat xərcləməklə bütün periferiya qurğularını internet mağazada almalıdırlar. Səhv elədikləri halda geri düyməsini basaraq yenidən bu periferiya qurğularını seçmək lazımdır. İnternet mağazanın digər səhifələrini keçmək üçün gördüyümüz bu rəqəmlərdən istifadə edə bilərik. İndi isə gəlin metodik vəsaitlə tanış olaq. Metodik vəsaitimizdə bu dərsdə müəllimin məqsədi, şagirdin vəzifələri və s. qeyd olunmuşdur. Daha sonra biz aşağıda təqdimata, platformadakı əsas və əlavə tapşırıqlara keçid linklərini görə bilərik. Daha sonra isə dərsimizin strukturu verilmişdir ki, hər bir mərhələyə ayıracağımız vaxtı da buradan görə bilərik. Məsələn, modulun və dərsin müzakirəsinə 5 dəqiqə, yeni mövzunun izahına 20 dəqiqə, platformadakı tapşırıqları yerinə yetirməyə 15 və sonda dərsi yekunlaşdırmaq üçün isə 5 dəqiqə vaxtımız var. Siz dərsdən əvvəl metodik vəsaiti oxumaqla dərsinizlə tanış ola bilərsiniz. Hər bir mərhələdə nə etmək lazım olduğu, hansı hissələri şagirdlərin diqqətinə çatdırmaq lazım olduğu burada qeyd olunmuşdur. Dərsin sonunda isə biz şagirdlərlə periferiya qurğularını, giriş-çıxış qurğularını və kompüterin bağlayıcılarını yada salırıq. Beləliklə, videonun sonuna qədər izlədiyinizə görə sizə təşəkkür edirik və sizə uğurlu dərslər arzulayırıq.